Ordumuza eşq olsun. Əskərlərimizə eşq olsun. Ali baş komandamıza eşq olsun. Şəhidlərin ruhu bu gün dincələn gündür. Haqqını halal edin şəhidlərimiz. Yaşasın Azərbaycan. Qanınız yerdə qalmadı. Qarabağ Azərbaycandır. Bəli. Mübarək. Sənin bayramı mübarək olsun. Bayram mübarək. Gəlmişik avra. Şəhidlərə. Şəhidlərə demək ki, qələbə qazanmışıq. Rahat yatsınlar. Ziyarət eləmək al. Sağ ol. Gəl, sən də bir yaxşı yerinə düşür. Gəl. Sağ ver. Keçək içəri. Allahümə fil-müminin əvəl-müminə vəl-müşürinə vəl-müslümət ələhiyyəyini hınqələmək də və bir hürməti surəti mübarəcət ilə Fatihə Şimdə və rəhmədə həmzəfət qanınız Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yeriniz rahat olsun, daha rahat yatarsınız. Qan tökdüyünüz torpaqları geri aldılar. Allah yaxınlarına... 30 ilin həsrəti sona yetirdi. Həmişə sevinç göz yaşları olsun gözünüzdə, başqa ilə göz yaşı olmasa. Ayağı gir. Hədə. Günləri bizə göstərdilər, bunların sayəsidir. Hələ Ali, Şirin Əmin, Həşəllim. Allahümmə Rəbbənə, ətinə, fiddinlə, sənətə. Rəfil ahirət, sənətən və qinə əzabın nərdir əhmət. يا أرحم الراحمين اللهم صل على محمد وعلى محمد تبهر ما في سورة المباركة الأهل الفاتحة بسم الله في العالمين إلا مالك يا رب روح المدينة المتكلمة خير المدينة عليكم Allah rəhmət eləsin. Allah yerlərinə qoysun. Sağ olun, bir daha hamınızı minnətdar tutuyam. Sağ olun, Allah razı olsun.
Qanları yerdə qalmadı. Sağ olsun Ali Baş Komandanımız. Başda Ali Baş Komandan olmaqla bizim qəhrəman, müzəffər oldumuz. O cavan uşaqların qanın nəticəsində bugün bu qələbəni biz qazandıq. Hər şey üçün biz onlara borcluyuq. Onların qarşısında baş əyirik. Allah şəhid analarına səbir versin. Yaralarına səbir versin. Yaralı əskərlərimizə Allah şəfa versin. Amin, amin. Qarabağ bizimdir. Bizim oldu. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, yaşasın müzəffər Azərbaycan ordusu. Eşq olsun, Qarabağ Azərbaycandır. Allah rəhmət eləsin. Haqqınızı həlal edin. Sizin sayənizdə biz qələbəni əldə elədik. Axır ki, 30 ilin həsrətinə son qoyuldu. Şehidim, bir umurumuz sizsiz şehidim.
Yaraşıqlı gözəl qaxım, qoy sənə doyunca baxım. Səndə olan gözəliyə üstünə nəğmələr yazım. Kürmüyün kükrəyən səsi, dağların gür şəlaləsi. Təbiyyətin xoş nəfəsi, heyran edəcək hər kəsi. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Yılusu tək əzəlim var, ramramay tək gözəlim var. Sən gəl qala əsərin var, rolu körpü kəsərim var. Bir nəzər sal sarı başa, hər robası bir tamaşa. Buz bulaqlar qoşa qoşa, gözəllikdir başdan başa. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Tavarda qonaq ol sən, qapıçay tək nazlı sənəm. At belindən ərə çəkən, igidlərə deyək əssən. Elim obam, oğma qaxım, həm fəxrim sən, həm müqarım. İstərəm ki, heç bir zaman səndən uzaqda olmayam. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası. Ürəyimin tən yarısı, gözlərimin nümqarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın alası.
yaşa alın da hamısı Allah yaralılarımıza da şəfa versin, tez sağalsınlar. Amin ya Rabbim. Həmişə yaxşı, xeyirli günlərdə, belə günlərdə sizlərlə görüşək, sevinək. Allah rəhmət eləsin. İndi onu ruhlandırır. Sənin xeyir duandan, sənin rəhmindən keçmə ya Rabbim. Dünyamızı fəlakətlərdən, işlərdən qoru ya Rabbim. Vətənimizə düşmən ayağı basmağa qoyma ya Rabbim. Amın evlərində balalarına xoşbaxtlıq ya Rabbim. Xeyir işlərini, xeyir sufalarını açmağa qismət elə ya Rabbim. Sənin xeyir duandan, sənin rəhmin. Bu millətə rəhm elə ya ilahi ya Rabbim. Allahım, birinci Allahımız buradakı evliyələrin hörmətindən ya Rabbim. Allahımız Allah'a seyinə hürmət. Fatih. Bismillahirrahmanirrahim. Elhamdü Rabbil Amin. Ar-Rahmanirrahim. Maliki Umiddin. İyâken abdu ve iyâken astayine. İbdine sırat azından alıp aleyhim. Ey ruhu mağdu ya Rezzam. Allah rahmet eylesin. Allah yakınlarına sabır versin. Bu belə gözəl günü yaşadıq biz. Allah rəhmət eləsin. Ruhunuz şad olsun. Mutlu yeriniz cənnətdir.
Hakkımı kurbanım gayretine, ölse ya da eğilmez, düşse bana çatıya. Kurbanım gayretine, Azerbaycan eğilmez, Azerbaycan ölürmez. Bir rakam hak bayrağı. Sevenler karabaldadır, halkımın adına ilham ocağındır, gençlere desteği bizi yaşadır. Bəli, qələbə bizimlədir.
tekrarlıktır. Təbiyyətin xoş nəfəsi heyran edəcək ərkəsi Ürəyimin tən yarısı, gözlərimin dümqarası Uçub gəlləm sənə sarı, olsa dünyanın arası Ürəyimin tən yarısı, gözlərimin dümqarası Uçub gəlləm sənə sarı, olsa dünyanın arası Tək əzəlim var, ramramay tək gözəlim var Sən gəl qala, əsərin var, rolu körpü kəsərim var Bir nəzər sal sarı başa, hər robası bir tamaşa Buz bulaqlar qoşa qoşa, gözəllikdir başdan başa Ürəyimin tən yarısı, gözlərimin dümqarası Uçub gəlləm sənə sarı, olsa dünyanın arası Ürəyimin tən yarısı, gözlərimin dümqarası Uçub gəlləm sənə sarı, olsa dünyanın arası
Canavarda qonaq ol sən, qapıçay tək nazlı sənəm. At belindən ərə çəkən, igidlərə deyəyək sən. Elim obam, oğma qaxım, həm fəxrim sən, həm müqarım. İstərəm ki, heç bir zaman səndən uzaqda olmayam. Ürəyimin tən yarısı, gözlərimin dümdarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Ürəyimin tən yarısı, gözlərimin dümdarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Ürəyim... Qaqlar! Əzim oğlu ağlı bir! Durunma! Çil! Çıxın qaq canatlar, dağıtıq paylayan! Qaq oğullarına ateşi almışlar! Hamıza məlumdur ki, eyni zamanda könüllü gedən qaq batalyonu! Bizi buraya yıkmana kömür eder. Kalk kayalımızın icranı açtı. Şerkezliğe tutaca varlarla. Elbrus Tanrıyama. Kalk kayalımın gözel Merdoğlu. Reisimiz anlamıyla sen de yüzümüz diler. Ona derin bir yakarlıklı yüzüyler. Yaşasın kalk olanlar. Təbiyyətin xoş nəfəsi, heyran edəcək ərkəsi. Ürəyimin tən yarısı, gözlərimin dümdarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Ürəyimin tən yarısı, gözlərimin dümdarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası.
şu tek əzəlim var, ram ramay tək gözəlim var. Sən gəl qala, əsərin var, rolu körpü kəsərim var. Bir nəzər sal sarı başa, hər robası bir tamaşa. Buz bulaqlar qoşa qoşa, gözəllikdir başdan başa. Ürəyimin kəm yarısı, gözlərimin nümrarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Ürəyimin kən yarısı, gözlərimin nümrarası. Uçub gəlləm sənə sarı, olsa dünyanın arası. Öz qoldun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Hamınıza məlum olsun ki, iki dəfə Qarabağ uğrunda gələn müharibədə yaralanmağına baxmayaraq o yenidən cəbhəyə qayıtıb. Hal ağızıda ayağından gülləsi var. Gəlin ona şad edək. Qoyunlar, hamışlar. Rəsim, Əhməd oğlu, Əhməd. Hikmət oğlu, almışlar. Gəlin mənim zəhmələrim, gəlin sənəmsə. Onların sayısını, indi biz qoydayıq. Yaşadlar o azarımıza. Baxın kəndləri.
müharibəsinin iştirakçısı, həm yerlimiz Almalı kəndində olan Əli Həsənli qardaşımız iştirak edir. Gəlin bir daha onu da alqışlayaq, Allah ona şəfa versin. Bir daha gəmi şəhidlərimizə Allah rəhmət eləsin, qalan bizim qazilərimizə can sağlığı arzulayırıq. Bir daha mübarəkdir bayramımız və məclisimiz bizim davam edir. Əziz Azərbaycan xalqı, bir daha bayramınız mübarək olsun. Əziz qahlılar, xahiş edirik, bugünkü pandemiya şəraitinə görə, bugünkü bir güzəl, möhtəşəm tədbirimizi başa vurmağa icazə verəsiniz. Xahiş edirik, hamınız gedin, evinizdə bu gözəl günü ailənizlə, əzlərinizlə birlikdə qeyd edin. Bir daha bayramınız mübarək olsun. Hepinize can sağlığı arz edin. Hayır size bu pandemiye değerinde sağlık kanunlarına riayet edesiniz. Bir daha bayramınız mübarek olsun. Bir daha Azerbaycan halkı tebrik ediyoruz.